Əziz qardaşlar, əziz izləyicilər. Gördüyünüz bax bu sürü satılır. 380 baş heyvandır. Hamısı da belə 1-2 doğmuş. Xam şişəklərdir. Bax bunların hamısı birinci qarına, ikinci qarına doğmuş xam şişəklərdir. Bu gün də may ayının 19-udur. Bax gördüyünüz kimi bax, heyvanlar satılır. Görürsünüz heyvanlar. Çəkirəm ətraflı baxın. Hamısı güldür da bunların hamısı birinci və ikinci qarınadır. Bu bozların bax. Hamısı belə 1-2-dir. Bozdur. Əlaqə nömrəmizdə səhifəmizdə var. Zəng eləyib, buyurub gəlib ala bilərsiniz. Yəni qiymət də razılaşma yolu ilədir. Qiymətini razılaşar. Görürsünüz, bax bunun hamısı birinci qarına. Kimdə kom mal olsa malla da bartel eləyərik. Yet yel şişələrimiz çoxdur. Yəni kom malla bartel bax belə içində yoxsa bir 150 amma belə qızıl yelin xam şişək var. Hamısı birinci, ikinci qarında. Göz heyvanlarımız.